Bugünkü təəssüratın necədir sənin? Gəldim də. Bugünkü təəssüratın necədir? Çox gözəl. Çox gözəl. Çox belə maraqlı faktor öyrəndi günləri. Mən buna görə Qafar müəllimə, Vaqif müəllimə təşəkkür edirəm ki, sonra Amar müəllimə təşəkkür edirəm ki, belə bir təhlükədə bu səviyyədə keçirdə bildilər. Əla. Siyavuş qardaş. Qardaş, mənim də sözüm var idi, ancaq vaxt məhdudur deyə danışa bilmədim. Bu, Cəfər Cabbarlının yubileyi ilə əlaqədar idi. Yəni, orada mənim keçmiş sinif yoldaşım, mərhum Nazir Əliyevin də bir rolu var idi. Onun haqqında danışmaq istəyirdim, ancaq vaxt olmadı. Nazir Əliyev Respublika Məktəb artisti idi. Dünən də onun anım günü oldu. Mən Liman şəhərində tədbiri keçirdim. Eyni zamanda məzarı qarşısında məlumat verdim onun haqqında. Gül çiçəklər qoydum məzarı üstünə. Bu teatrda Nazir Əliyev uzun illər işləyib. Qarşımızda olan binada da yaşayıb. Allah onu rəhmət eləsin. Allah Cəfər Cabbarlını da rəhmət eləsin. O dahi şəxsiyyət idi. O bizə böyük əsərlər miras qoyub gedib. Biz ondan həmişə öyrənirik. Bəhrələnirik. Bizim gənclərimiz onu daim oxumalıdırlar. Təkcə testlərlə kifayətlənməməlidir. Əsərləri oxumaq. Görək, xanımın nə sözü var bu inki tədbir haqqında? Versin, xanım, verin. Böyük bir dənə tədbirdir. Çox gözəl bir işdir, mütəşir edin. Keçmiş yazı şairlərlə tanış olunur. Onları yaşadıqlar dövrümüzdə. Sağ ol. Çəkil dövr, acı, sizin videodan çəkirəm. Bugünkü təəssüratınız. Çəkil elə bil ki, canlı elə bil ki, adamın odur. Çox gözəl tədbir idi, mənim çox xoşuma gəldi. O mənə də xoşuma gəldi ki, burada heç kəs boğazdan yuxarı danışmadı. Hər kəs öz Cəfər Cabbarlıya içində olan sayğını ifadə elədi. Ona olan həbbəti, rəğbəti ifadə elədi. Yəni o baxımından mənə elə gəlir ki, Cəfər Cabbarlının ruhu şad olur. Uzaq. Xızlı harada, Lənkəran harada, uzaq bir Xızlıya uzaq bir diyarda onun buna dualar oxundu, şad olundu və həqiqətən onun möhtəşəmliyi etiraf olundu. 125 il, mənə gəlir ki, 525 illiyi də onu kəsəcək. Çünki Cəfər Cabbarlı dufası əsrlərə söykənən duhadır. Yəni, burada hökman ilahi təzir var, ilahi hikmət var. Ona görə də onun hətta Sovet ideologiyasını tərənnüm edən əsərlər yazıb. Çox əsərlər var. Amma buna baxayır, onun bütün əsərləri hillidir. O, milli olduğuna görə yaşayır. Allah rəhmət eləsin. Allah razı olsun. Sağ ol, hacı. Qafar müəllim. Bu intervyu... Bir dənə sizə o qeyri-adi sual. Mənim şeirim xoşunuza gəldi ya yox? Şeir məllim dedi, poyamadı o. Qısaltmışam onu, orada qısaltdım. Xoş bizim ağlımıza. İlanların mələk. Xoş bizim ağlımıza. Qısaltdım, belə o Qafar müəllim bir dənə bir yaxşı sözü var. Vaxta qənaət, vaxta qənaət. Axı, ömrə necə qənaət eləyib? Ay, Qafar müəllim. Ömrə qənaət eləmək, ümumiyyətlə, ömrə necə qənaət eləmək olar? Siz həmişə deyirsiniz, vaxta qənaət eləyik. Vaxta yerə qənaət eləyik. Ömrə qənaət. Vaxta yerə qənaət eləyəsən ki, ömrün uzansın. Ömrə qənaət olur ki, ömrünü boş şeylərə sərf eləməyəsən. Mənası işlərə sərf eləməyəsən. Yemək içməyə sərf eləyik. Yemək içməyin də yeri var. Onda bir yeri var. Lazımdır, gələ o da ola. Amma hürmət xeyirli işlərə, gözəl işlərə. O bugün biz Azərbaycan xalqının çox böyük bir sənətkarını saldı, ruhu şad elədi. Allah onu qəni-qəni rəhmət eləsin. Cəfər Cabbarlı həqiqətən nəhəng bir insan olub. 34 yaşında o 100 illər yaşayan insanların irisini görür, yazarların irisini görür. Və mənim üçün həm də bir daha qeyd eləmək istəyirəm. Ən çox xoş olan budur ki, bizim axsaqqalımız,
Aşına, bizim çanımız, ciğerimiz. Çavan oğlan dedi. Bir de mi çavan oğlan dedi? Çavan oğlan. Dili gelmir ha. Kocalık oldu ki elinden gelen düşe yazıp. Vagınlarımız tedbirde iştirak edildi. Güzel çıkış edildi. Teşekkür ederim. Valla doymadı vagınlar. Allah ömrünüzü uzun edesin. Her birisi bir insanın çıkışı daha güzel. Bela o da yapmış. Bu sesi güz mühteşem. Her getirme ödüysem. Aynur Hanım. Aynur Hanım çok güzel bir insan. Ben onu da bir çok cahitten keşfettim. Yafat kardeş, senin yanında da bu yakınlarda senin yübleyi bu binada qeyd elədi. Təntənəli sürətdə. Allah seni bize təzədən qaytardı. Bize rəhmi geldi. Senin bu yeni hayatını təbrik edirəm. Yeniden dünya gelişimi təbrik edirəm. Və bizim həmişə aramızda olasan, həmişə bizdən olasan. Buyur kardeş, sözün var deyil. Allah hamınızı var edersin. Sağ olasın. Mənə dayaq oldunuz. Mənəvi dayaq oldunuz. Çok sağ olun. Mən çok sevinirim. Həqiqətən de çok sevinirim. Və Allah'ımdan çok razıyam ki bugün mən yine sizlerleyim. Mən yine sizin aranızdayım. Biz yine bir yerdeyiz. Bu da Allah'ın bir kısmı. Sağ olun. Yine, sağ olun. Buyur ağa. Öz sözü orada demedin. Sen de sözün var. Sen de yüreğində oldu. Sen, senin kadar bilen bilmərik biz. Buyur. Böyle başladı. Her, yani kısa bir tədbirdir. Cəfər Cabbarlıqla ne kadar olsa danışa bilər. Təsiratı dedi. Ama tədbir de yaxşı tədbirdir. Tiyatrdan yazıla bildiğin əlaqası kimi de yaxşı tədbirdir. Ondan sonra da izlediğim şey bu əlaqalar danışıb olar. Bircə bizim tədbirlərimiz olar. İnşallah. Lazım yalandı da biz de söz biz diyelim. Yer çoktur demeye. Lənkəran Dövlət Dram Teatrı. Demek buradan da giriş var. Ha? Burada onda artistler, bildiğinde işçilerin girişi. Cavan şair kadrımız, buyur. Bugünlerin Lənkəran Dövlət Dram Teatrı'nın da birlikte Azərbaycan Yaşlılar Birliği'nin Lənkəran bölmesi güzel bir tədbir keçirdi. Azərbaycanın böyük dramaturgu, senaristi, şairi, jurnalisti Cəfər Cabbarlıoğlu'nun arada olmasının 125 illiği ile bağlı möhteşem bir tədbir keçirdi. Tədbirdə bizim bölmənin şairleri, eləcədə teatrın tanınmış aktörleri çıxışlar elədilər. Cəfər Cabbarlıoğlu'nun həyat və yazısı haqqında geniş məlumat verildi. Biz orada düzdür bildiyimiz məlumatlar da var idi, amma bilmədiyimiz məlumatlar da çox idi ki, bu tədbirdə biz bunu öyrəndik. Çok şadam, böyle bir tədbirdə iştirak elədiyimiz için. İnsan bir de sen bir sual verir. Vagif Yusufli deyir ki, profesörümüz deyir ki, sen oxuduğun şiir poemadır. İndi bunu lağ mənada dedi, yoxsa həqiqi mənada? Yox, lağ mənada demedi. Mənə də demişdi, onu elə orada oturanda mənə dedi ki, bu artık poema sayılır. Poema. Yani şiirin bəndləri kifayət qədər çox olanda, 20. Sən necədir, şiir xoşuna gəldi, gəlmədi? Bəli, bəli, çox maraqlıydı, içdən yazılmış. Təcrübələrdən, həyat təcrübəsindən, gördüklərindən, götürdüklərindən yazmışdım. Ona görə maraqlı idi. Sanki bir film kimi, qısa metrajlı bir film kimi gəldi keçdi gözlərindən. Elə bir səyahat elədi qızıya. Bəli, bəli. Bir elə bir biz qızıya səyahat elədik. Biz də orada bir yerdə olduq, səndən bir yerdə. Orada işte. Bizim Qəzal Xan şairimizin yenə sözü var. Buyur işte, Yafat müəllim. Bugün Lənkəran Dram Teatrında Cəfər Cabbarlıoğlunun anadan olması 125 ildir. Yani müştereş formada da öyle bir dram tiyatrıyla bir yerde, aktörlerle bir yerde. Dram tiyatrıyla bir yerde demeli ayı bir Lənkəran bölmesi görüş kesinildi. Yani Cəfər Cabbarlı hakkında geniş məlumatlar verildi. Yani çıxış edənlər həqiqətən de sağ olsunlar. Cabbarlı Azərbaycan ədəbiyyatının da nadir incilerden yani biridir. Yani diğer de böyle nadir incidir. Yani. Çünkü kısa hayatı dövründe yani yarattığı eserler diyesiler. Yani o illere nispeten bunun artık çoktur. Yani bu da onun
fitri istedadından sübut edin. Allah'ın verdiği istedaddır, söhbətdir. Ama burada bir şey mənim maraqlandırır. Orta məktəb illərində haradasa bir 50 il, 55 il bundan qabaq. Yəni biz orta məktəbdə oxuyurduk. O Aynur xanım orada qeyd elədi. Hər 4-cü sinifdə bunun hansı əsəri, 5-ci sinifdə hansı, 6-cı sinifdə və insanlar da o vaxtı o əsərlərdən o qədər sevirdilər, ruhlanırlar, öz evlatlarını o adları qoyurdular. Mənim bir şey maraqlar, orta məktəb illərində oxuyanda 1905-ci ildə piyesi, yəni biz 6-cı, 7-ci sinifdə oxuyurduk. Onu yəni mən təşkilatçılıq elədim bizim məhəllədə. Yəni İsmail kişi vardı, klarnet ustası idi. Onların bir şöbət idilər də, balkon vardı. Orada pərdəzad qəbul elədik. Və bu rolları mən bölüşdürdüm. 1905-ci ildə piyesindən bir parça. Orada düzdür. Biz əzbəriyə bilmirdik onları. Yəni kitabdan oxuyurduysa da, yəni bizim yəni Cəfər Cabbarlı yaradıcılığına bu bizim həvəsimiz idi. Bu bizim istəyimiz idi, bu bizim sevgimiz idi. Mən bir şey maraqlandırır. Görəsən, indi də orta məktəblərdə Cəfər Cabbarlının piyesləri, onun yaradıcılığı, onun əsərləri haqqında, yəni orta məktəb dərsliklərində o dövrlərdəki kimi varmı? Mənə elə gəlir ki, indi yox, bəlkə də ola bilsin, indi hansısa bizim məktəb uşağından soruşsun ki, Cəfər Cabbarlı kimdir? Ola bilsin, tanımasın. Elə, o tanımasın onu. Yəni, mənim istəyim odur ki, belə bir daha şəxsiyyəti, yəni unutma olmaz. İndiki dərsliklərdə, necə ki, o vaxtı var idi, o dərsliklərdə Cəfər Cabbarlı əsərləri salıb, malıdır Cəfər Cabbarlının həyatı, Cəfər Cabbarlı haqqında geniş məlumatlar olmalıdır ki, yəni bizim gənclərimiz, yəni bəhrələnsinlər, bəli. Bəli, bəhrələnsinlər və tanısınlar. Nəinki Cəfər Cabbarlının 125 illiyi idi, bəli, bu indi yada düşüb. Biz bir tədbiri keçirdirik burada. Bunu biz keçirdirik, yaşlı nəsillər bunu bilirik. Biz bunu sevmişik və sevirik. Amma gənc nəsil də bunu bilməlidir. Yəni, vacibdir. Mənim istəyim budur ki, əlbəttə, bu vacibdir, bu lazımdır. Orta məktəb dərsliklərində, yəni geniş formada tədris olunmalıdır. Tədris olunmalıdır. Cəfər Cabbarlı. Allah rəhmət eləsin. Cəfər Cabbarlı bizim Azərbaycan ədəbiyyatımızın yəni ən böyük dahilərindən biridir. Bəli, 20-ci əsrin ən böyük dahilərindən biridir. Bəli, gözəl sərvətimizdir bu ədəbiyyatımızda və biz onu sevmişik, həmişə də sevəcəyik. Allah rəhmət eləsin. Hə, İdraş mənim sözü vardı, buyurun. Ha, mən onu qeyd eləmək istəyirdim ki, Cəfər Cabbarlı rəhmətə gedəndən sonra Azərbaycan teatr səhnəsində, yəni dramada, az dramada boşluq əmələ gəldi. Boşluq əmələ gəldi, birdən-birə Cəfər Cabbarlı konveyer kimi istehsa edirdi bir-birinin dalıca əsərləri, örgəşmişdilər. Və birdən-birə boşluq əmələ gəldi, ondan sonra Səməd Vurğunu çağırdılar və dedilər ki, bu boşluğu doldur. Doldur. Və Səməd Vurğun Vaqif dramı. Dramı yazdı. Və əgər Cəfər Cabbarlı belə tez dünyadan köçməsəydi, heç Vaqif dramı da yaranmazdı. Bax, onun yaranmasını deyir, ölümü ilə də nəsəbi töhvə verdi Azərbaycan ədəbiyyatına. O, sizin bayaq dediyiniz bir sözdə xoşuma gəldi. Çünki deyirlər ki, niyə 34 yaşında bu insan dünyadan köçüb? Düzdür, şəraitin, o quruluşun, dövranın təsiri vardı. Amma onun nəslində uzun yaşayan olmayıb. Atası Qafar kişi də. Gözləri tutulub, tez rəhmətə gedib, böyük qardaşı rəhmətə gedib, külfəti qalıb Cəfər Cabbarlının üstünə, böyük bir külfət sahibi olub. 99 manatla 9 nəfər baş, 9 ailəni dolandırıb. Ay ki, bu insan mən qeyd edədim də, həmin günü evə gələndə deyib ki, bizim nəsil çox yaşamır. Ona görə də birdən ölüb eləsəm, narahat olmayasınız. Narahat olmayasınız, çox ayılmaz. Uzanır. Və görürlər ki, gözündən yaş... Bir yaş axıb belə... Vəssalam. Onunla da bu boyda dahinin həyatı bitdi. Sağ olun. Allah rəhmət eləsin.